Mən Kərim Avazad, İmayətdin oğlu, Neftçala rayonu sakini. Deməli, mən sizə məlum edirəm ki, mən özüm dənizçiyəm. Bakıda Lökbatan qəsəbəsində yerləşən dənizçilərin sertifikatlaşdırma kursda olarkən bir vətəndaşdan makler nömrəsi istədim. O da mənə Bakışəhər sakini Əliyev, onlar Nəbəoğlunun telefon nömrəsini verdi. Onun telefon nömrəsi 201-18-19. Biz onunla telefon danışıqları etdik. O məni, yəni, Qaradənizdə işə düzəlmək məqsədi ilə bəndən 670 manat pul istədi. Mən soruşanda ki, pulu yollayan kimi işə düzəldəcəksən, dedi, hə. Yəni, yollayan kimi səni həmən bir iki gün sonra işə çıxaracağım. Mən onunla telefon danışığından sonra, deməli, 1-11-2017-ci tarixdə Neftçala Kapital Bank vasitəsilə onun hesabına pulu köçürdüm. Və bir neçə gündən sonra onunla telefon danışdı. İşin, yəni, yubanlanacağını mənə deyirdi, hər dəfə vəd verdi ki, darıxma 10 günə, 15 günə. İşin nə yerdə olduğunu başa düşdüm. Mən ondan pulu geri istədim. O pulu məndən yəni qaytarmağımı tələb etdim. O mənə vəd verdi ki, darıxma 1-2 günə və mən işin nə yerdə olduğunu başa düşdüm. Ondan pulu istədim. O həmin vaxtdan telefonu söndürüb mənim əlaqəsini saxlaya bilməmişəm. Və ondan sonra mən Bakı Nizam və Prokurorluğunda oldum. Oradan mənə dedilər ki, bizim işimiz əlimizdə çoxdur. Yəni 24-cü polis bölməsinə müraciət et. Həmin tarixdən polis bölməsinə müraciət etmişəm. Yəni, işimə normativ, yəni, baxmırlar, layiqincə baxmırlar. Yəni, TV8 kanalı, başda Şəfəq xanım olmalı. Sizdən xahiş edirəm ki, mənim işimə, yəni, baxılmasında, cinayətin tapılmasında, pulumun zərər çəkmiş tərəfindən olaraq pulumun geri qaytarılmasında mənə kömək etəsiniz. Yəni, mənim hal-hazırda işim 24-cü polis bölməsindədir. Orada mənə Mirbağır müstəntiq hər dəfə vəd verir ki, yəni onun gedib ünvanına gedib tapa bilmirəm. Mən dedim, bu adam Bakı ilədir də yerə girmədi, göyə çıxmadı, harada olur, bunu xahiş edəm tapın. İşə baxmaya Mirbağır müstəntiq işə xitam verir. Yenidən yəni işə baxması müraciət eləmişəm, indi başqa müstəntiq, dəllal müstəntiq baxır. O da deyir, hələ biz də axtarırıq, yəni tapa bilmirəm. Mən dedim, məcbur qalım, kanallara müraciət edəcəm, dedi, bacarırsan bəlkə sənə köməkli yolda. Yəni, TV kanal 8 kanalına müraciət edirəm, xahiş edirəm mənim işimin düzgün baxılmasında mənə kömək edəsin.